Salam əziz tələbələr. Bugün biz sizinlə qolun qol dairəsindən birləşdirilmə texnologiyası ilə tanış olacağıq. Ümumiyyətlə qollar konstruksiyasına görə 3 yerə bölünür. Bitişdirici qollar, reqlan qollar və bütün biçimli qollar. Gəlin onları nəzərdən keçirək. Bitişdirici qolda qol dairəsi və qolun birləşdirilməsi göstərilir. Reqlan qollarda qol dibi yoxdur. Boyun dairəsindən qolun dərinliyinə gəlir və burada qol əmələ gəlir. Bütöv biçimli qollarda isə çiyin kəsiyi və yan kəsiyi olur. Yenə də burada qol dibi yoxdur. Ona görə də biz bugün sizinlə birinci, yəni bitişdirici qollarda qolun qol dairəsindən birləşdirilmə texnologiyasını öyrənəcəyik. Bitişdirici qollar özləri də İki yerə bölünür. Bir tikişli qollar və iki tikişli qollar. Bir tikişli qollar ən çox istifadə olunan qollara aid olunur. Yəni, bu həm alt, həm yüngül, həm də üst geyimlərində istifadə oluna bilər. Bir tikişli qollar bu formada olur. Bu qolun akad kəsiyi, bu yan kəsiklər, bu ətək kəsiyi, yəni aşağı kəsiyidir. Və burada mütləq nəzarətçi çırtlar vurulur. Mərkəz hissədə və ön hissəyə aid olan hissədə. Və bir tikişli qollar özü iki üsulla birləşdirilə bilər qol dairəsinə. Birinci üsulda məmulatın çiyin tikişi birləşdirilir və qol dibi bura tutaq ki, kürək hissədir, kürək hissənin qol dibisidir, bura isə ön hissənin qol dibisi. Və burada birinci növbədə qolun eni, uzunluğu, akatın ölçüsü hamısı nəzərə alınır, ölçülür və bir də qol dairəsi ölçülür. Burada mütləq nəzərə almaq lazımdır ki, Qol dairəsi kiçik olmalıdır akat hissədən. Nəyə görə? Çünki birləşdiriləndə qol hissədə boşluq verilməlidir qol dairəsinə. Burada məsələn, əgər 51-dirsə, burada heç olmasa 54-55 cm olmalıdır. Əgər burada büzmə yox, yalnız boşluq nəzərdə tutulubsa. Və əgər açıq qol dibinə tikilirsə, burada akatın hündürlüyü belə hündür götürülə bilməz. Akatın hündürlüyü bir qədər daha qısa götürülür. Və həmin qol dairəsinə, Deməli, bu formada üzbəüz qoyularaq mərkəz çırtı qoyulur mütləq çiyin tikişinin üzərində düz gəlməlidir. Və ön hissəyə aid olan çırt isə ön hissənin nəzarətçi nöqtəsi ilə üzbəüz düşməlidir. Və bundan sonra biz 0,8-1 cm elində burada kökləmə tikişi də apara bilərik və yaxud da birbaşa maşında tikə bilərik. Burada nəzər almaq lazımdır ki, bu açıq qol dibinə tikiləndə Boşluqlar demək olar ki, bərabər paylaşdırılır hər tərəfdə və boşluq o qədər də çox nəzərə çarpmır. Ümumiyyətlə, əgər trikotaj parçalarda, dartılan parçalardan olan futbolkalarda, məsəl üçün, burada heç boşluq nəzərdə tutulmaya da bilər. Və bu hissədə tikildikdən sonra həmin hissə xüsusi maşında, tikişlərin artığı xüsusi maşında hörmələnir. Əgər bağlı qol dibinə tikilərsə, ondan yenə də bir tikişli qolumuzun, Burada artıq akatın hündürlüyü hündür ola bilər. Və burada çox vaxt mərkəz hissədə, yəni büzmələr də ola bilər. Əgər büzmə nəzərdə tutulubsa, burada maşında biz iri tikişlərdən tikirik və məkikdən gələn sapı dartıb orada büzməni əmələ gətizdirə bilirik. Və burada qol dibi artıq birləşdirilib çiyin tikişləri və yan tikiş. Bu çiyin tikişidir, bu da yan tikişidir. Bu isə qol dibi dairəsidir. Qol dibi dairəsi kürək hissədə bax bu formada, ön hissədə isə görürsünüz bir qədər içəri girmiş halda olur. Və qol dairəsi, qol daha artıq tam hazırlanır, yan tikişlər birləşdirilir və hazır qol qol dibinə birləşdirilir. Bunun üçün burada artıq boşluqları sahələrlə müəyyənləşdirmək lazımdır. Yan tikişdən, bax burada nəzarətçi çırtımız var bizim, həmin bu yan tikişdən nəzarətçi çırta qədər birinci sahə, çiyin tikişindən 2,5-3 cm aralıya qədər ikinci sahə, kürək hissədə də həmçinin çiyin tikişindən 2-3 cm aralı bu hissədə üçüncü sahə, ön hissədəki nəzarətçi nöqtə ilə üzbəüz olan sahə dördüncü sahə, bu isə beşinci sahə hesab olunur. Bunu nəyə görə biz eləyirik? Şərti olaraq biz burada boşluğu paylaşdırmalıyıq. Əgər burada bizdə boşluq 5 cm, 4 cm nəzərdə tutulubsa, həmin boşluqlar hansı formada paylaşdırılır? Birinci sahədə, yəni yan tikişdən birinci nəzarətçi çırta qədər olan sahədə ümumiyyətlə boşluq verilmir. Sadəcə bu hissə köklənir ön hissədə. İkinci və
Dördüncü sahədə boşluğun miqdarı çox olur. Bu, çünki qolun sərbəst hərəkətinə, yəni bu mütləq şəkildə burada boşluq artıq verilməlidir. Yəni ümumi boşluğun haradasa bir 30% həmin bu məsafələr arasında bölüşdürülür. Qalan boşluqlar isə artıq bu sahədə, yəni çiyin sahəsində verilir. Əgər burada, yenə deyirəm, büzmə nəzərdə tutulubsa, artıq bu dekorativ sayılır. Yəni burada artıq büzmə akatın ölçüsü daha artıq ola bilər və həmin o büzmələr bu məsafədə bərabər paylaşdırılır. Və bundan sonra mütləq onun boşluğun paylanması yoxlandıqdan sonra maşında 0,8 cm enində tikişlə tikilir. Boşluqlar ütüdə yatızdırılmalıdır. Yəni xüsusi yastıqçanın üzərində və yaxud da xüsusi qəlb üzərində ütünün ucu ilə həmin boşluqlar yatızdırılır və bundan sonra qol dibinin dairəsi xüsusi maşında hörmələnə bilər və yaxud nazik parçadan olarsa burada hətta haşiyəli tikişdən də istifadə oluna bilər ki, qol dairəsi öz formasını yaxşı saxlaya bilsin. Bəzi hallarda elə ola bilər ki, çiyin sahəsində qol tikişi iki tərəfə açılıb ütülənməlidir. Belə olan halda əsas parçanın özündən çəpinə zolaq götürülür, 10-12 cm uzunluğunda və iki qat qatlanaraq qol tikişi tikiləndə həmin bu sahəyə eyni ilə tikilir. Və ütüdə açıldıqda həmin bu zolaq bir tərəfə, qolun tikişi isə digər tərəfə açılıb ütülənir və əgər modeldə nəzərdə tutulubsa, üzərindən bəzək tikişi də aparıla bilər. Bayaq dediyimiz kimi, deməli, bitişdirici qollar bir tikişli və iki tikişli olur. Bir tikişli qolların hazırlama texnologiyasını öyrəndik, birləşdirilmə, qol dairəsində birləşdirilməsindən baxdıq. İndi isə iki tikişli qolun birləşdirilməsinə baxaq. İki tikişli qollarda qol iki hissədən ibarət olur. Yəni burada alt qol və üst qol olur. Bax, bu yenə də akat sahəsi, bu dairəvi hissə dirsək sahəsi, bu orta kəsik, bu isə yenə də dirsək, orta kəsik və aşağı kənar. Yəni, iki hissədən ibarət olur. Görürsünüz, bu üst qol, bu isə alt qol adlanır. Yenə də bayaqki kimi akat sahəsi ölçülməlidir və burada artıq çiyin tikişləri və yan tikişlər mütləq hazır olur artıq burada bayaqki kimi. Yəni, bu açıq qol dibinə birləşdirilə bilməz. Yenə də burada həmin o sahələr arasında boşluqların paylanması üçün sahələr bölüşdürülür 3, 4, 5 və yenə də, amma burada nəyi nəzərdə almaq lazımdır? Burada çox boşluq heç vaxt verilmir. İki tikişli qollar adətən istifadə olunur üst geyimlərində, paltolarda, pençeklərdə, kostyumlarda. Ona görə də burada boşluq verilir, amma lap çox büzmə şəklində verilə bilməz. Sadəcə, bax, bu sahələrdə boşluqlar mütləq paylanmalıdır ki, qolun sərbəst hərəkəti və modelin xarici görünüşünün gözəl görünməsi üçün. Və bundan sonra, ümumiyyətlə, fərdi tikişdə titikdə qol dairəsində kökləndikdən sonra sifarişçinin və yaxud manikinin üzərinə geyindirilib yoxlanılır. Və burada mütləq qolun keyfiyyəti nəzərə alınmalıdır. Məsələn, manikinin üzərinə və yaxud da insan bunu geyinirsə, bax burada, məsəl üçün, cibimiz var. Qolun keyfiyyətini necə yoxluyuruq? Bax, qol da bu sahədə köklənib. Qol əgər düzgün köklənibsə, həmin bax, bu cib qapağının 3-də 2 hissəsini örtməlidir. Burada yalnız 3-də 1 hissəsi görünməlidir. Əgər bu bir qədər qabağa və yaxud arxaya getsə, artıq qolda burada müəyyən bükümlər, qatlar əmələ gələcək və qolu hərəkət elətdirmək mümkün olmayacaq. Ona görə də qolun keyfiyyəti ümumiyyətlə məmulatın xarici görünüşünün gözəl görünməsində ən böyük xüsusiyyətdir. Əgər qol düzgün tikilməzsə, artıq bütün məmulatın keyfiyyətini korlamış olar. Bugünkü dərsimiz bu qədər. Bugün biz sizinlə bitişdirici qolların qol dairəsində birləşdirilməsinin texnoloji ardıcıllığını öyrəndik.